Salam, xoş gördük əziz və hörmətli Ümid TV izləyiciləri. Bugünlərim hər zaman olduğu kimi evlərinizin qonağıyam. Bugün mənim əziz qonaqlarımdan biri olan bizim gənc müğənnimiz Vüqar Ulusoydur. Görək, Vüqar müəllim bizə nələri açıqlayacaq, öz həyatı haqqında nələr danışacaq? Salam eləyəcəm, xoş gördük, siz xoş gəldiniz. Bugün siz qonaq gəldiniz. Hər kəsi salamlayıram burada. İzləyicilərimizi salamlayıram. Hər bir ekran qarşısında izləyən izləyicilərimizə öz qucaq dolu salamlarımı göndərirəm və əminəm ki, bu günlərə çox maraqlı bir verilişimiz keçəcək, proqramımız keçəcək. Çox dolğun olacaq hər şey. Bilirəm ki, müsbət bir enerji alacaqlar bu mavi ekran qarşısında əyləşən izləyicilər. Vüqar müəllim kimdir? Vüqar müəllim təzə addımlarını atır bu sənətə deyəndə, bu incəsənətə müğənniyə təzə addımlarını atır. Amma ki, belə baxanda mən 8 ildir, 7 ildir incəsənətdəyəm, mən aparıcı işləyirəm. Aparıcı deyəndə televiziya kanalında işləməsəm də restoranlarda işləyirəm, uşaq tədbirlərinə gedirəm. Bir animator kimi, uşaq tədbirlərində işləmişəm, sonra aktor kimi bir neçə tamaşalarda oynamışam və indi də aparıcı kimi və showman kimi və müğənni kimi fəaliyyət göstərirəm. Özümüzdə bir neçə dəfə olub ki, tədbirlərdə, konsertlərdə görüşmüşük sizinlə. Bu qədər. Özüm 29 yaşım var. Sənətə təzə addımlasam da, yəni iddialıyam, nəyəsə iddialıyam. Neçə yaşınızdan bu sənətdəsiz? Haradasa belə götürsək 2 ildir mən, il yarımdır, 2 ildir ki, mən bu müğənniliyi kimi fəaliyyət göstərirəm. Amma belə baxanda 7-8 ildir mən bu incə sənətdəyəm. Aktor kimi, aparıcı kimi fəaliyyət göstərirəm. Hansı sahələrdə aktyorluq eləyirsiniz? Yəni, efir vasitəsində məni görə bilməzlər, çünki niyə görə? Çox vaxt efirlərə çıxmıram, efirlərə çıxış etmirəm. Həm də ki, belə uşaq tədbirlərində, tamaşalarda və hansısa kino mərkəzlərində zanda tamaşalarımız olur. O tamaşalarda oynayıram. Gözə peşəkar aksiyonlarımızla birlikdə fəaliyyət göstərik. Çalışırıq ki, uşaqlara şən, həyat bəxş eləyək və onların sevinci bizim sevincimizdir. Onların sevincinə şərik oluramsa, bir aktor olaraq çox sevincliyəm, çox sevinirəm. Fədər mənim, biz sizə ən çox tədbirlərdə görürük də, bu yəni öz içimizdən gəlmir, yəni xeyriyyə tədbirlərində daha çox görsənirsiniz, yəni bu sizin özünüzdən gəlir. Əlbəttə, bu mənim özümdən gəlir. Bu xeyriyyə tədbirlərində biz bir neçə dəfə olub ki, sizlərimdə görüşmüşük, sizlərin müsahibələrim də olub, başqa televiziya kanallarında müsahibələrim də olub. Əlbəttə, içimdən gəlir o xeyriyyə tədbirlərinə getmək. Çox vaxtı deyirlər ki, birdən dəvət edəyərək gəlməzsiniz, amma çalışdığım qədər, əlimdən gəldiyi qədər xeyriyyəçilik eləyirəm, yardımlar da göstərirəm və o tədbirlərdə çalışıram, çıxışlar da edirəm. Bu qədər, yəni, əlbəttə içimdən gəlir, çünki insanlar var ki, reyting xatirinə, məsələ, istəyirlər ki, reyting xatirinə gəlsinlər, hansısa bir televiziya kanalı çəkir deyəndə, mən elə bir xeyriyyə tədbirlər olur ki, orada heç bir televiziya kanalı olmayıb, hərbi hissələ olub ki, orada heç bir televiziya kanalları gəlməyib, mən gedib orada iştirak eləmişəm, yəni tədbirlərdə iştirak eləmişəm, fəxri fərmanlar almışam, diplomlar almışam, yəni babələnçinə. Yəni, mənə reklam çox qədər, indi hamıya reklam istəyir, amma mənə fərq eləmədi, yəni. Bəy, hansısa gənc müğənni ilə və yaxud da hansısa bir müğənni ilə reyting qaparsınızmı, yəni, necə deyim, yəni, rəqabət varmı hansısa bir müğənni ilə sizin arasında? Hansısa bir müğənni ilə mənim aramda rəqabət, hansısa bir müğənni ilə bu dəqiqə mənim aramda rəqabət yoxdur, amma ki, rəqabət xoşlayıram ki, belə şirin rəqabət olsun, yəni onda olan klip məsəl üçün, mən də baxım ona, o kliplərə baxım, mən də klip çəkdirim, o getdiyi konsertlərə baxım, o məsəl üçün 3 konsertə gedibsə, 3 konsertə də mən gedim və yaxud 5 konsertə də mən gedim, yəni belə xoş rəqabət. Yoxsa belənin üçün nəyinsə, o getdiyi konsertə, mənim onun bu ay 5 dənə konsertə oldu, mənim bu 2 dənə konsertə getdim və ya tədbirim oldu,
Ələnçə bir şey xoşlamıram. Nə cibin kimisə pulunu, düzünüm kimisə cibini, pulunu saymağı xoşlamıram. Nə də kimisə toyunu, kalendarını, o tədbirlərini saymağı xoşlamıram. Yəni özüm üçün, yəni çalışıram ki, nə edirəmsə, deməli çox tədbirim varsa, deməli mən çalışıram. Azdırsa, deməli hardasa nə isə boşluğum olub ki, bu belə olub, az olub. Musiqi sizə nə verir? Musiqi deyəndə musiqi, səhnə, musiqi ilə birlikdə səhnə məni yaşadır. Belə deyim, çox sevirəm səhnəni. Bax, səhnəni çox sevirəm, insanları çox sevirəm. Səhnə qarşısında olanda, çıxış edəndə insanların baxışlarını çox sevirəm. Müsbət aura alıram onlardan. Nə bilim, musiqi mənim üçün hər şeydir. Evdə də olduğum zaman söhbət öz musiqilər, oxuduğum musiqilərdən deyil. Kimlərinsə dinləyirəm, qulaq asıram, mənə xoş olur. Kimlərinsə dinləmək, kimlərinsə səsini qulaq asmaq, hansısa sənətçiləri dinləyirəm, çox sənətçiləri dinləyirəm. Çalışıram ki, onlara çatım düzlüyündə. Onların da bəziləri var ki, çox yüksəklərə qulaq asıram, onlara da çatmaq üçün mənim illərim lazımdır. Vüqar bəy, sizə bir-birilə bir sualına müraciət eləyəcəm. Yəni, siz indi artıq səhnədə, sizdə yəni bir müğənni kimi, siz əgər ailə qurmamışsınız da, mən belə deyək? Yox, subayam, ailə qurmamışam. Kimlər də mənə sual verəndə, deyirəm, vaxtım yoxdur, ona görə də biraz vaxt problemi var. Həm səhnə, həm vaxt, biz incəsənət adamla əylənçədir ki, biraz vaxt. Düzdür, mənim 29 yaşım var, mənim biraz çox vaxtım keçib, ona görə də çalışacaq. Amma öz üzərimizdə çalışaq, müəyyən bir vaxt gəlib çatanda biz evlənəcəyik. İnşallah. Məsələn, ailə qurduğunuz xanım sizi, yəni kliplərdə, məsələn, xanımlarla klip çəkilişlərində falan, bunlarda görsə, əgər sizi qısqanclıq məqsədi ilə sizi səhnədən uzaqlaşdırsa, ailəni yoxsa efri seçərdiniz? Yəni, burada olmağa, gündə olmağa. Əslində çox vaxtı bu sualları xanımlara müraciət edirlər ki, məsəl üçün yoldaşınız, məsəl üçün qısqan səhnən seçərsiniz ailəni. Xanımlar çox vaxtı məsəl müsahibələrdə məsəl deyirlər ki, məsəl mən ailəni seçərəməli insanlar var ki, hələ bir xanım qəllər var, sənətçilər var ki, deyirlər ki, mən ailəmi seçərəm, ya səhnəni seçərəm. Mən məsəl üçün, mən elə eləyərəm ki, xanım o sualı mənə verməsin. Çünki niyə görə? Əgər xanım mənə tanış olanda bilirdi ki, mən səhnə insanıyam. Mən ailəmə baxmaq üçün də bu səhnədən qazandıqlarımı o ailəmə sərf eləyirəm. O ailə mənim qarşıma məqsəd qoya bilməz ki, sən ailəni seçməlisin, ya da ki, bu sənəti seçməlisin. Mən başqa işlə də məşğul ola bilmək. Əgər mənim pulum bundan gəlirsə, mən qanararlı tədbirlərdə, ödənişli tədbirlərə gedirəmsə, pul qazanıramsa, ailəmi saxlayıramsa, bunu heç bir məhlə gəlir ki, heç bir xanım, heç bir yoldaşına sual verənməz ki, ya ailə, ya da ki, səhnə. Çünki bilir ki, yoldaşının qazandığı səhnədən qazanır və bu ailəyə baxır. Ona görə də mən səhnəni seçərəm. Yəni, ailəni seçmərsiniz də, yəni ailə ikinci dərəcəlidir sizin üçün. Mən səhnəni çox sevirəm, ona görə. Səhnəyə vurğunluğum var mənim. Ona görə mənim üçün səhnə hər şeydir. Çünki mənim öz ailəmdə, valideynlərim də bilirlər ki, nə qədər qarşıma məqsəd qoydular ki, mən bu səhnədən uzaq düşüm. Mənim, belə deyim, əsil peşəm, incəsənət adamıyım, əsil peşəm mənim saç ustası stilistəm. Bunu da açıqlayıram buradan. Saç ustası stilistəm. Qadın saç ustasıyam, stilistəm. Ona görə də mən haradasa 5 il, 6 il işlədim. Sonra mən incəsənətə nəsə bir addım attım. Uğurlu addımlar attım və bu səhnə mənim üçün, bu da incəsənətin bir qolu olduğuna görə elə burada qalası oldum. Ona görə də başqa sənətmə də dönsəm, yenə də olsa xanım qısqanacaq. Çünki o qısqancılıq orada da var. Siz xanımlar, gördüyünüz kimi Vüqar müəllimə yəni ən çox sənəti seçir. Ona görə də Vüqar bəyin yəni istəklərini qarşılamaq lazımdır. Ona görə də diqqətli olmaq lazımdır əziz xanımlarımız. İstəklərə hörmət etmək lazımdır. Sənət sizə nə verir? Yəni, sənətin nə həvəsi alırsınız ki, gündəmdə olmaq üçün nə eləmək lazımdır? Gündəmdə olmaq üçün gözəl mahnılar oxumalısan. Belə star olub səhnədə qalmaq üçün indiki zamanda arxa, dayaq, necə deyərlər, lazımdır. Pul böyük bir rol oynayır ki, bıraxasan kliplər,
və tədbirlər, konsertlər, hər bir şey bax budur. Səhnə mənə sevgi verir. Çünki mən səhnədə deyirlər, səhnədə yaşamaq. Mən o səhnədə yaşayıram. İnsanların gözlərindən olan sevgini və yaxud insanların gözlərindən baxıram özümə qarşı sevgi görəndə, kimlərisə görəndə müsbət aura alıram və o səhnədə yaşayıram mən. Ona görə də mən də cavan qalmağım üçün, belə səhnədə yaşamağım üçün, yaşadmağım üçün, insanlara ruhuna xoş gəlməyim üçün onun səhnədə olmalıyam. Bu dəqiqə bizim aqsaqallarımız var ki, məsələn, aktyorlarımız var, aqsaqallı insanlar var ki, onlar indiki gənc müğənnilərə çox üstünlük vermirlər. Hətta onları təqdir edirlər bəziləri ki, bu nə mahnılarda oxuyurlar, bu nədir? Siz bununla razısınızmı? Yəni, Vüqar bəy, indiki gənclərimizə görə bəzi aktyorlarımız var, aqsaqallarımız var ki, yəni indiki gənclərimizin çıxıb efirdə oxuduğu mahnıları tənqid edirlər. Yəni, bundan razısınızmı? Tənqid edirlər deyəndə tənqidlər belə baxaq da indi şey, biz o vaxtı çıxan mahnılar da olub ki, hansısa bir müğənnilər çıxıbsa indi deyirlər ki, mahnı varsa ara müğənniləri var. Ara müğənnilərə o vaxtdan gəlib bu vaxtdana. Çünki ara müğənniləri yox idi. İndi deyirlər falan müğənnili çıxdı, heç nə ara mahnısı oxudu. Ona görə beləncə bir şey yoxdur, o vaxtdan vardı, hansısa biri özü yazırdı, çıxırdı, onu bəstələyirdi, oxuyurdu və gəlirdi. O ki, qaldı tənqidlərə qalandı, tənqidlər o vaxtdan bu vaxta gəlib. O vaxtda kimlərsə tənqid eləyə-eləyə gəliblər, gəlib bu vaxta çıxıb, indi kimsə də özü bəstələyirsə, oxuyursa, yenə tənqid eləməlidirlər. Amma çox da sıxışdırmaq, gəncləri, cavanları çox da sıxışdırmaq nəyisə belə sirkələyib onlardan nəyisə tələb eləmək olmur. Çünki onun istedadı nəyi varsa o ortalığa çıxadır və kimlərsə dinləyirsə onu, deməli 10 nəfər də dinləsə onu, 10 şəxs də dinləsə onu müğənnini, deməli o şəxslər zövqü az da olsa var ki onu dinləyirlər. Zövqə oxşuyursa, deməli oxşuyur. O istedad nə olur olsun gəlib özünü tapacaq. Elə müğənnilər də var show biznesdə ki, sonradan gəliblər, özlərini tapıblar. O vaxtı tapa bilməyiblər, indi gəlib özlərini tapıblar. İndi toylara, tədbirlərə gedirlər, öz reklamlarının üzərində işləyirlər. İndi siz təzə müğənnisiniz də. İndi gün keçdikcə daha da məşhur bir insana çevriləcəksiniz. Hər kəs sizi tanıyacaq. Bəs gündəmdə qalmaqalla qalmaq istəyərdiniz mi? Belə bir söz var. Deyir ki, anti-reklam özü bir reklamdır. Nə olur olsun, indi müğənnilər çalışırlar ki, anti-reklamla da olsa reklam qazansınlar ki, hansısa bir saytlar, sosial media, sosial saytlar, hamısı bunları dadang deyə beləncə versinlər efirlərə və yaxud hansısa bir saytlar, başlıq qoysunlar, nəyisə çalışırlar ona. Amma qalma-qalma istəmərəm yadda qalım. Amma ki, kimsə də mənə nəsə desə, mən onun qarşılığını verəcək gücdəyəm. Çünki niyə görə? Deyir, quyruğumu tapdalama məsələsi var. Mənim sənin işim yoxdursa, sənin mənə nə işin olacaq ki? Sən nəyin varsa özün üçün, mənim də nəyin varsa özüm üçün. Mən 3 tədbirə gedirəm, sakit, səssiz, başım sakitdir. Sən 5 tədbirə gedirəm, nəyisə, nə var, nə var, o qalma qaldım, 3 dənə tədbirin 5 dənə tədbir olacaq, 5 olacaq, 3-ün 5 olacaqsa, andakı altında nəyisə yazacaqlarsa, kommentlər yazacaqlarsa, o da düzgün bir şey deyil. Mən nəsə düzgün baxmıram. Amma buradan deyirəm ki, heç kim mənə söz atmasın. Ya, heç kim söz atmaz, yəqin ki. Və Azərbaycanda müğənnilərimizə hansı müğənnilərə daha çox üstünlük verirsiniz və ən çox dinlədiyiniz musiqilər hansı musiqilərdir? Ən çox dinlədiyim musiqilər pop musiqilərdir. Pop musiqilərini çox sevirəm. Ən çox da sevdiyim, dinlədiyim müğənni yalnız və yalnız hər zaman neçə illərdir star olub, star qalan Röya Ayxana qulaq asıram. Çünki məncə ən star həyatı yaşayan, Azərbaycanda star həyatı yaşayan və özünü müğənni kimi təsdiqləyən, az səsində yüksək bir şeylər edən, yüksək bir çevriliş eləyən bir müğənni varsa, o da Röya Ayxandır. Çünki sevirəm onu, mən uşaq vaxtında o müğənni sevirəm. Bəlkə də çox vaxtı deyirlər ki, məsəl üçün
bek vokal oxuyub, nə bilim, az səsi azdır, neynəsə gündəmə gəlib. Çalışın siz də gündəmə gəlin. İndi hal-hazırda Röyan xan mən ən çox sevdiyim müğənnidir, əməkdar artistdir. Çox sevdiyim bir şəxsdir, çünki çıxartdığı hər bir mahnı hit olur və hamı istəyir o mahnılarını oxusun. Və hətta elə bir müğənnilər olub ki, də gənc müğənnilər olub ki, həmin Röya xanım mahnıları ilə, hətta onun səsi ilə belə məşhur olublar, sonradan başlayıblar, öz səslərini də dönüblər. Zaman keçdikcə, istəyirsiniz mi hansı bir xarici ölkədə klip çəkdirmək və yaxud konsert vermək fikriniz var mı? Klip çəkdirmək, konsert vermək xarici ölkədən kənarda, ölkədən kənarda eləncə bir şey konsertlər ola bilər, kliplər ola bilər, o da gələcək planlarım üçündür, çünki bu dəqiqədə mənim üçün bu biraz çətin məsələdir, çünki bir balaca işlər və bizim getdiyimiz konsertlərlə, işlərimizlə düzgün gəlmir olar, həm də ki, yəni öbədə o boyutdana da böyük işlər görməmişəm ki də o təklifləri alım. Yəni nə vaxtsa böyük bir işlər görənəm, proyektlər olar, böyük işlər olar. Ondan öncə açılış olar. Yəni ki biz ölkədən kənarlara çıxarıq və konsertlərimizi verəlik. Müğənnilərimiz hələ ki biləcəliyə qədər bəsimizdir. Vidar bəy, sənətə gəldiyiniz üçün kimlərə borclusunuz? Sənətə gəldiyim üçün kimlərə borcluyam? Düzünü deyim ki, o qədər də böyük dayağım olmayıb. Kim kimsə məni irəliyə çəksin ki, sənə dəstək ol, mən nə isə istəyim, maddi istəyim mənə. Belə ailəmə də təşəkkürümü bildirəm ki, ailəm hər zaman mənim yanımda olub. Kim mənə dəstək olub ki, hə, ged, nəsə olacaq, irəliyə gedəcək, sənə şey gözəl olacaq, ailəmə borcluyam. Bir də ki, özümə borcluyam. Birinci Allahıma, ailəmə, bir də özümə. Borcluyam. Çünki heç kimsə mənim üstündə böyük bir deyəməz ki, mənim Vüqarın üstündə böyük bir əməyim var. Yəni, böyük bir əməyim var və o əməyə görə də mən kiməsə təşəkkürümü bildirim. Mən burada bir balca da olsa, üstümdə az olsa əmək olub. Sədula müəllim var. Mən, belə deyim də, bəstəkar mahnılarında bir də milli musiqilərdə, milli mahnılarda, bəstəkar musiqilərində, mahnılarında mənə kömək edən Sədola müəllim var. Sumqayıt Mədəniyyət evində işləyir. Ona təşəkkürümü bildirirəm ki, bir müddətdə olsa mənə kömək olub ki, bax bu ritmlərdə, bu musiqilərdə mənə kömək olub və mən çünki pop musiqilərini oxuyurdum həmişə. Pop musiqisindən də gəlmişəm, türk musiqiləri, Azərbaycan hit musiqilərini oxumuşam. Ona görə də mən heç vaxtı bəstəkar xalq mahnılarını da oxumamışam. Ona görə də mənə bu köməyi Sədola müəllim göstərib, minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm ki, mənə kömək olub. Vüqar bəy, son olaraq bizim tamaşaçılarımıza nə demək istəyərdiniz? Yəni, tamaşaçılarımız bizi izləyir, baxırlar. Siz nə demək istəyərdiniz? Sonda tamaşaçılarımıza təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm ki, bax, hər zaman bizi izləyirlər, baxırlar, izlədikləri üçün bir neçə dəqiqə də olsa vaxtlarını aldığım üçün üzrünü saysınlar, amma əminəm ki, peşman olmayacaqlar, bu cürlə gözəl xalımı izləyirlər, bizi izləyirlər, verilişimizi izləyirlər, təşəkkürlərimi bildirirəm, bu arada yaddan çıxartmayım Ümit TV kollektivini və rəhbərliyi, təşəkkürlərimi bildirirəm, hər zaman var olun, çox sağ olun ki, bizi unutmursunuz, ki, bəlkə bizi bir addım da olsa tamaşaçılara yaxınlaşdırırsınız. Son olaraq bizim efirimiz üçün qısa bir musiqi podarka istəyirdik sizdən. Hədiyə olaraq sizlər üçün bir balaca da olsa, səsimizdə problem var, amma ki, çalışarıq ki, az da olsa nə isə tam. Yox, biz sizin yəni, hava ilə bağlı biraz nasaz olduğunuzu bilirik, amma ən azından bizim televiziyamız üçün bir qısa musiqi, qısa, çox istəmirik qısa. Olar, problem yoxdur. Küçələrə susəpmişəm, küçələrə susəpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın, elə gəlsin, elə getsin, yar elə gəlsin, elə getsin, aramızda söz olmasın, aramızda söz olmasın.
Masın. Arzulayıram ki, heç vaxtda heç kimin arasında söz-söhbət olmasın. Hər zamanda sevgi üçün bax belə küçələrə su səpməyə dəyər. Sağ olun Vüqar bəy, çox minnətdarıq ki, bu günlərin bizim qonağımız oldunuz. Bax belə əziz və hörmətli izləyicilərimiz, bugünlük bu qədər. Gələn həftəyə yeni bir qonağımızla, qonaq saati verilişimlə hər zaman evlərinizin qonağı olacam. Sağ olun, salamat qalın.